Salam kızlar, necəsiz? Gəlmişik səhər yeməyinə, istədim vlog çəkim. Çox qəşəng. İlk dəfə belə bir əyləncə mərkəzində oldum, çox bəyəndim. Çox qəşəng şeylər var. Fərqli. Miran gel odun sürüş. Aferin bebe. Hara gedirsən? Ən yuxarı Bugün bazar gündür. Səhər yeməyinə gəlmişik. Miran ən yuxarı çıxarsan. Murat, bura harda yerləşir? Makalen, Xətayda. Xətayda. İnəgəldən Xətaya gəlmişik. Bura var. Vaaaa! Mən də istəyirəm. Mənə də olar. Burada oyunlar da var. Merkez açılıb bura. Geçin sen bildin ne oldu? Bunların hansını verə bilər? Hayır, səhər yemək gətirək. Yemək sifariş edək. O bir tərəfə gedək. 145-ə gedərik. Burada başımı bıraxaq gedək də. Bir də prosto mən başımı bırax gedək. Ay Murat. İləri var da, ad günü uşaq kursuz gələ bilir. Həqiqət. 2 dəfə gələndən sonra bir dəfə pizza hədiyyə olur, bir dəfə sürpriz olur. İndi bizə nəsə hədiyyə olacaq? Hə, yoxsa sonra? Gəl Miran, gəl. Bir. Ooo. Yenə. 20 manat qızlar. Aferin. Atabala oynuyorlar. Wow! Bir, iki, tez. Hayda, bak. Baba atır gel. Atır. Murat'ın başına bak. Zayıftır. Başı şişəyə dəydi. Ağladı, eşitmədin? Ağladı. Bizə çay gətir də Miran. Gətirirsən çay. Git ata da anaya çay gətir. De çay. Qızlar indi desəl arxasındakı nədir? Buraya giriş eləyəndə yapışdırılır. Ödəniş eləyəndə. Miran çay gətirə bilərsən mənə? Mətbəği dağıtmaz. Deyə də bilmədim. Dedim topuq vurdum. Qabları görsən? Stol koy, otur. Mira, stol koy. Stolu koy, otur. Yemək pişir. Lan topun gəldi yeri, götür. At, möhkəm at. At, götür, at. Bir. Başlamayı bax hələ. Hasat yox. Möhkəm at, gəl bura, aşağıdan. Aferin. Bowling sevirsən, bir gün gedərik hamı. Gəlir, gözü gəlir. Dəsən qutardı. Qutardı. Hə? Buradan at, üstüne çık. 1, 2, 3. Aynı toplar aşağıdan gelir. Bak. Doğru toplar geldi. Tez. Götür. Bir tane at onu. Aferin. Al. Mesela şimdi bırak. Al. At. Qızlar çox yaxşı deyə 50 manat versən, elə girişə 20 manat verir də. 50 manat verir, hər həftə gəlirsən. Dalaşır. Yemək var da. Uşaqdır o. Ona atam, anam belə nəsə deyəndə ümumiyyətlə uşaqlara mən dünya dağıdım. Sən Murat dünya dağdadır. Son jeton getdi, davay. Murat, siz bilərsiniz. Qəşəng şeylər qarışmırlar. 26. Hara getdi? Gəldik səhər yeməyə. Burada ödemək istədim 10-30 yazdı. Bunu bərbərsdən göndərmişik ki, yeməyə. Gəlməsi şeydən ödə. Hadi 10 modelli qəhv verdiyini 9 versin. 9 milyon. Gətirirlər yeməyə. Test onun altında. Öz tonun altında. Bir de buradadır. Anasını qıllıq. Vav, nə yeyirsiniz?
Dadlıdır Mira. Ye gedək Miran əyləncə mərkəzinə. Adım seçmədən videoda gedək. Sən başqa nə var? Sən mənim uşağımla niyə arama girirsən? At elə bir öz ağzına qoyursan. Ye. Qəşəkdir, qatıqdır, qatıqdır. Sən yeyəndəndir, qatıqdır, ye. Qatıqdır. Buranın şəhər yeməyi çox dadlıdır da. Onlar çox şey edirlər. Xazan yeməkləri elə gəlmir. Yeməyin 2 nəfər dedi, 3 dənə tava yeməyə gəldi, qəşəng küçü. Sucuklu yumurta, tandır yumurta. 2 nəfərlik dedi, yanmağımız qaldı. Mürət, nə yemirsən? Erkan, nə yemirsən? Doymuşam. Hə? Doymuşam. Doyunsan? Gəldik Miranı gətirməyə. Başım ağrıyor. Niyə bu? Boğazımdır. Niyə matır? Maraqlı olsun. Deyim mənə gəlsin. Kızıma xəstəyim özüm. Biznesdir var. Gəzirdim biraz atdı. Əyləncə mərkəzində belə bir yer açıblar ki, satışımız. Çox gözəl şeylər var. Reklamımız olsaydı. Rahat da. Şu qiyməti neçədir? 129 manat olsun dənəsi. Dəst. Dəst olsa mən... Dəst olsa mən cəb alaram, aymır. O qiymət olmaz. İndirsən Murat. Baqa stop deyil şu an. Stop deyil. Sen orada. Stop. Sağ ol. Miran. Kalk buradan düşe buradan. Sən niyə top atırsan? Stop. Qızlar gəldi yemək yeməyə. Muradın qızdırması 39'dur. Evdə yemək pişirməyə halım yox idi. Dedim restorana gedək. İlk dəfədir ki bu restoranda yemək yeyəcək. Görək necədir. Çiğ köftə də var menyunun tərkibində. 3 nəfərlik set demişik. Görək indi nələr daxildir. Hacı bəydir bura. Bizə yaxın idi. Bir dənə çiğ köftəyə var. Türkdə hə bu. Qəşə hazırlayır. Bir dənə dadını bölüş. Rəngi qəribə görsədir. Yox, pislədir. Acı çox olan deyil olur da. Boğazın şey olacaqsa. Ay sağ ol. Gördüğünüz kimi 10 kilo arıqlamışam. Nə vaxt yemək yemirəm. Arada Murat çıxardı ki bu gün olar. Xoş gəlir. Mən çiğ köftə sevənəm. Amma nə vaxt yemirəm. Arada bir də beynimə düşür. Acı da. Türklər kimi edir. Acıdır. Acıdır. Acılı olmalı. Bu çox acıdır. Çok acıdır. Kızlar dəhşət çox acı idi. Amma biraz yeyə bildim. 2 tikə yedim mən. Murat bayağı qənət yedi, salatlardan yedi. O da xəstədir deyə doydu. Yemək bax bu qaldı. Yeyə bilmirik. 2 dənə də lahmacun var. Qəşəng setdən sonra çay da verilir. Çayımızı da içdik, duraq gedək. Bura Hacı bəy restoranında çox xoşuma gəldi. Gətirən reklam deyil. Setin qiyməti də 35 manat, 40 manat belədir. Biz çünki əlavələr dedik. Əlavə ayran, fanta. Bunlar demiş əlavə, hə? Bir nəfər keyfi yoxdur, xəstədir. Üzünü də çəkə bilmirəm, qoyma çəkməyə. Yeməkdən çıxdıq qızlar.
Gətirmişik maşını texniki baxışa. Görək harası ağrıyır. Mən düzəldim, indi qalıb çiğyəm. Murat deyir, görüm necə sürmüsən. Harasını dağıtmısan. Altı ilə bu tarafdır, hə Murat? Maşallah, maşallah. Qəşəng tərtəmiz yuyulub. Kimin dırnaqlarımı əməldə tutandı kəsdi. Çok güzeldir. Kızlar, sabah sevmeyeceğiz. Deməli, saçımı da arıyordum. Maskalamışam. Bu arada sarı saçı olanlar mütləq maska eləməlisiniz. Yəni bir var salonda eləyəsiniz, baxma, bir də var bir həftədən bir evdə özünüz eləyəsiniz. Bu arada Rossmann'ın şampununu almışam, yağını almışam. Belə başıma vururam. Əslində 2 saat saxlamalısınız. Mən bir gün saxlayıram. Burada almışam, amma özüm də istifadə edirəm. Saçı edə bilirəm ki, daha da qəşəng canlı eləyir. Bu arada saçım görürsünüz qəşəng daradı. Saçın düz olmasını istəyirsinizsə, qabarıq olmasını istəmirsinizsə, saçı sulu-sulu darayın. Bir də ki, saç yumuşaldıcısını, bərpa edicisini bax belə Olivia'dan almışam. Belə darağa əlavə edirsiniz. Baxın, bunda rahat daranır. Mənim saçım biraz dolaşıq düşən saçdır, nazik saçdır da. Belə qəşəng. Fenləyəndə də qızlar düz fenləyin. Dağıtmadan. Feni buradan tutun. Düz qalacaq. İndi evləri yığışdırın, qəşəng. Kablar, zatlar yumuşam, plastiklə çıxartmışam, paltar yağını atmışam, yuyulubdur. Onu sərim, təzə pastil almışam, əlində sifariş eləmişəm, gözüm doymuş, 4 dənə pastil almışam. Bir dəfə aldım, hələ gəlməyib, gələcək. Bu arada həkimə getdim, stentləri çıxartmışam, bilmirəm, bilirsiniz, bilmirsiniz. Stentləri çıxartdım, stentlər çıxdığına görə tətilə da gedə bilərik. Bilmirəm, bilmirəm hara qoyub. Miran olmazsa bu saat gedərəm. Miranla çətindir. Heç kəs baxmır, bacım da görüm gəlməlidir. Deyəm buraya heç kəsdə. İstəyirəm gəlib bu evdə baxsınlar, o da hamı öz evini istəyir. Miran başqa evdə qala bilmir. Bu şəkildə gördünüz. Hamam xələtini zadda yuyum. Necədir? Bu arada saçlarım uzanıbdı. Necə göstərim, uzanıb. Kəstirmişdim mən. Çolka da kəstirmişdim, uzanmış. Dırnaqlarım da əməliyyat zamanı qırıblar. Bu şəkildə də gəlib dəyişəcəm. 14 gündür. 14 gündür sizə vlog atmıram. Əməliyyatlar keçirdirəm qızlar deyə, təzən əməliyyat oldum, təzən stentlər taxıldı deyə sizi bezdirmək istəmirəm. Ona görə də inansız nə vaxt elə xəstəxanalar qeyd gəl. O gəl sizə bezdirmək istəmirəm ki, bu qız nə qədər əməliyyat olsa. Neyiniyim, mən də oluram da əməliyyat olurum. İnsan bilmir, sabah başına da gələcək. Məndə nə vaxtda böbrəyimdə ağrı var idi, mən onu bilmirdim ki, bu böbrək daşıdım və qan gəlirdi. İşləmə böbrək daşıymış. O da zob həkimim sağ olsun. Bu arada evin formasını dəyişmişəm. Kravat buradaydı. Tumbalar zətdə da o bir tərəfdəydi. Hamısı dəyişmişəm. Şkafda orada çəkmişəm. Şkafımız qırılmışdı. Bəzi işlər görürük deyə ona görə evin mebellərini dəyişə bilməm. Evin mebellərini dəyişəcəm. Nə vaxt dəyişmək istəyirəm. Bu otağı remont eləyəcəm. Amma hələ ki qismət olmur. Gedim saçımı qurulayım. Demək olar ki, heç bir şey eləmədim. Bir ildə almışam, bunu istifadə eləmişəm. Baxın, təp-təzədir.
Bilmiyorum nasıl istifade edilir. Wow! İnan demişim. Mənim şeylerim olsaydı, o belə bunları böyle bağlayardım, sonra açardım. Sizce eləyim yoxsa yox? Mağaza deymiş ya. Bunun qalın başlığı da var ha kızlar. 5 başlıqlıq da. O görə yalanmaz üçün edirəm. Al tuz getir. Bu arada kollarım ekranda böyle düşürüyor ama böyle değil. Şuraları da tezleştirelim. Bu değil. Diyordum ben başına. Ne oldu? Ben bu ruhsatı sevmiyorum. Çok da güzeldi. Yarım satı. Böyle bir şey oldu. Ne düşürmeliyim ben? Allah. O 2018'in saç sözümün oxşadı. Hər nəsə mən bunu bacarmadım. Bunu qalın başlığı da var, içəri eləyir, çöl eləyir. Nəsə yaxşıdır. 2 dəqiqə deyirəm, buruq saçlarım açılacaq. Yəni lak niyə vurursan? İndi yedin saçı var. Bu elimin altındaydı. Bunu serdim üstüne. Bu yay yorğanıdır. Yani qışda zaten üstüne salıp yatabilirsiniz. Ve bu formasını bu şekilde değiştim. Şimdi dəsmalları yuyum bir. Gedək. Burada Miran otağı həmişə tökür, dağıdır bu şəkildə. Buranı da yığışdıram. Yoruldum ey qızlar. Çox da detaylı yığışdırmıram. Çünki detaylı yığışdıranda evi silirəm, süpürürəm. İndi bəzi işlərim var deyə aptekə da gedəcəm. Ona görə bu arada şey tutulubdu. Krank tutulubdu. Onu da təmizləməliyəm. Çok iğrenç işdi ama təmizləyəcəm. Daşıbdır. Baxın, indi paraşok götürəndə gördüm.
söz belə istəmədi, heç var belə olmuyordu. Baxın, su daşırdı. İndi bunların hamısını bir çıxartmalıyam, yumalıyam. Baxın, bu şəkildə olur. Su getmir, daşır. Ve onların hamısını çıxardacağım. Prosto onu sonra necə taxacağım bilmirəm. Hər dəfə çıxardan kimsə şey edir. Burada dəsmalım olur, hamam paletini. Çorbanı belə qoymuşam ki, zardaram bir ana. Kreçka var, dolğa var. Ben hamısını çəkmək üçün vaxt lazımdır. Siz vlog istəyirsiniz, təmizlik vlogu, amma inansız məndə alınmır. Uzaqdan özümü çəkəndə qəribə istəyirəm. Buranı köşe yığdım. Öldüm kızı. Bak gəlin kimi bahçadan onun ikisini de tökəcək. Onun altından elimi saldım, çarptım. Bütün oyuncaqları her yere yığır. Bu arada bundan çəkirəm. Miran qırıb bax. Sen baxın məndən su gedirib. Konserner yanır. Baxın. Yoruldum inansız. Həqiqətən təzə çıxmışam. Məndə elə bir güc yoxdur da. 4-5 gündür. İndi də elə bilirəm. Yoruldum. Orada da oyuncaqlar var deyə yığılmışam. Onları çəkməmişəm. Bir dənə kişi axtarım. Bunu təmizləsin. Daşdı yenə. Kızlar, en az 4 ildə evliyəm. 4 ildə buranı mən təmizləyirəm də. Yəni Murat təmizləmədi, mən təmizləyirəm. Tutulub, hər kran tutulanda açıram, özüm yürəm. İndi onun içində, baxın Allah bir yığıntılar var da, istər-istəməz yığılır. Miran əlinə nə kösə gətirir, atır, eləyir. Sirmən olum. Dolur da, indi onu qəşək yuyacam. Bu arada buraları su basmışdı. Bununla ailədik, düzəlmədi. Axırda kafe elədik buranı, köhnə izləyicilərlə. Bəzi vloglarımda da bura kifdir. Su basanda evi, o bir otaq da elədim. Görək nə edirəm. Qaynar su tökürəm. Ora toz tökdüm, açılacaq. Prosto istəyirəm təmizləyim. Çəkim, yadımdan çıxmasın ki, necədir. Deməli belədir. Şimdi ben bunların hamısını dənə-dənə çıxardıb yuyuram tərtəmiz. Qızlar, əslində elə də heç bir şey yoxdur. Şu yanda su getmir, gedim görüm də getmir. Murat yazıb ki, gəl verəyəm. Yine kıyamıyorum, özüm eləyəcəm. Gelin bunun içində nələr var ki, su niyə getmir. Ama bilmədim şu anlar hardan çıxartdım, indi bunu uğraşdırmaq var. Nə daimiram? Nə ağarmışam mən? Ha? Tökmüşəm, dağıtmışam. Eləməyim. Eləmə. Sən nə edirsən? Nə deyirdim mamaya? Niyə? Eləmişəm, yaxşı eləmişəm. Səhərdən buraya ilişib qaldım. Qəşə tərtəmiz yuyudum. Prosto bunun da şurubu düşdü. Onu taza. Necə saxacam bilmirəm. Mahnı qoyum oynayaq. Can sənə qurban olun. Bağcada oynayıb doymayıb gəlir deyir ana oynayaq. Bax Əli buradan tut. Bax. Sınavlar var, tuta bilmirəm. Bax buradan tut Əli, buradan tut hə. Buradan. Səndə də var hə. Sonra belə at ora. Hə. Hə. Bax buradan belə tut, bax buradan. Belə tut, gözə bax, gözə qaç. Bax belə deyirlər. Bax. 1 2 3. Mama uddu. İndi sən. Gəl. Yuxarıdan atma, aşağıdan at.
Tez oynadı da akşam oldu. Allah necə yorulmuşum. Wow! İki de birini at. Wow! Güzel. Olmadı. Olmadı. Korktasın yumuşam diye ağlıyor. Nədə 10 dediyi olmazdı deyə. Uşaqlar da belədir. Mira. Hadi də paltar gəlmən çıxardıq. Gəl çıxardıq. Gəl. Gəl söndürün verim. Gəl söndürün verim. Gəl söndürün verim. Gəl. Nə istəyirsən? Nə? Onda hansı koftan istəyirsən onu giyin. Get futbolu giyin. Qarnın ağrıyacaq. Elə eləmə. Giyin. Nə istəyirsən? Bu nə hərəkətdir? Mənim oğlumdan yoxdur. Mənim bəbəm bir dənədir. Deməli bunu tapmadım. Hangisi itibət oldu. Belə yuyuram hələ ki qabları. Buraları da sildim. Buraları da acı elədim. Yaxşı, püsün verim. Yaxşı ağlım əsədir. Şu necə qata bilərəm? Mənəm qırıldı bax, qırıldı. Bax, qırıldı. Ata mən döyəcək. Sən deyərsən mən qırdım. Ha? Hayır, əl vuran ki. Nə istəyirsən? Hazır Miranı belə bir yemək eləyirəm qızlar. Panda zat yoxdur. Neysə də bunun ciddi tutursa başlayacaq. Ədiyyatdır. Bu arada mənim yeməklərimdən yoxdur bacılar. Sağ necədir, mən yemək yeməmişəm. Bir nəfər səbirsizdir. Bir anam olan yemək bilir. Bu da pişmək bilmir qızlar. Ana onsuz. Pişmir ki, pişmir. Elə bununki belədir bax, ac qoy, özü gəlib yiyir. Uşaq da yemək yemirsə belə bir tost deyil. Görürsünüz, qurutmuşam. Ye. İşte baxın. İşte. Qızlar, bilirəm ki, soruşarsınız. Yeməyən uşaqlar çoxdur bilirəm. Amma səhər yeməklərini bugün nə etmişəm? Bugün tufokada olan ətdən qalmışdı. Onu qəşəng Miran çəkməyə qoymadı. Allah çəkməyə qoymur. Məndən video siz çəkməyə qoymur. Onu qəşəng mən labne pendir vururam. Qəşəng pomidor xiyarını düzürəm. İçinə nə qədər şey qoyuram. Prosta tosta saxlayanda hamısı belə bir damcı qalır da. İstəyirsiniz sosiska, kalpasa, yəni hər şey qoya bilərsiniz də. Danışa bilmirəm, boğazım gücür oldu. Çox yorulmuşam, səhərdən işlər görürəm, başqa işlər də görmüşəm. Deməli onları qəşəng balaca doğrayıram, sonra pendirini, pizza üçün pendirlər olur, ondan qəşəng vururam, qəşəng o belə yapışdırır, sonra dişləyəndə belə dartılır, çox yaxşıdır. Miran ikisini, üçünü yeyir. Burada da 2 dənə hazırlamışdım, yedi. Sonra nə etmişəm? Şirin çay hazırladım. Çörəyi yenə qurutdum, yenə pendir qoydum arasına, Miran qəşəng yedi. Çox yaxşıdır, çox qəşəng əlverişlidir, uşaq qəşəng yeyir. Çöldə fast-food aldığınızı evdə eləyə bilərsiniz. Hələ mən o yumru çörəklər olur, sizin üçün dönər videosu da hazırlayacağım. İndi Miranı yatdırıram mən. İnansız getmişəm mamagilə, nə qədər şeylər eləmişik. Axşam Muraddan gəzmişik, əyləncə mərkəzi zat. Ondan sonra qızları aparmışam parka, gəzdirmişəm. Mingəçevirdən gəlmişdilər. Heç nə qoymadı çəkməyə. Yəni əyləndiyim şeylər çəkə bilmirəm. Bu aralar hər yerə gedirəm, Allah da çəkə bilmirəm. Bu uşaq parkdan doymur da. Hər nəsə qızlar, səhifəmizə abunə olub, yorum yazmaq unutmayın. Arada mən nəsə rentik üçün, nəsə qarmaşa yaradım, kiməsə söz soxum. Ondan sonra yalandan şeylər çəkim mənlik deyil. Ona görə mən arada video atacağım. Elə belə sevənlər üçün baxın, baxmaya da bilərsiniz.
Yəni YouTube mənlik deyil. Sadəcə izləyicilər Instagramda yazır ki, video çək. Baxış gəlməsə də olar. Elə bilə özüm üçün çəkirəm. Səhifəmizə yenə də abunə olub yorum yazmağı unutmayın. Arada çalışaram video çəkim qızlar. Mən özümə qarşı çox kompleks edirəm deyə mən çəkə bilmirəm də. Mən İnşallah nə vaxtsa istədiyim çəkiyə gələrəm, onda aydın video çəkərəm. Adi telefonu qoyub video çəkəndə narahat hiss edirəm, amma sizin üçün bir damcı da olsa çəkmişəm. İnşallah yaxşı olar. Öpürəm sizi. Bye bye. Miran bye bye elə qızlara. Bye bye. Göstərim sənə. Deyən bye bye qızlar. Bye bye. Aç göndər. Deyən qızlar, mən mamamı çox incidirəm. Mama dövüşürəm. Mama çox deyir ki, mama dedə mənim aşkımdır, sizə mənim ürəyimsiz. Mama mənim aşkımdır. De. Adı iyi. Qızlar, siz də mənim ürəyim. Ha? Deyin qızlar, siz də mənim ürəyimsiz. İyi. Qızlar, deyin qızlar. Adı iyi. Maç göndər, ad boy verək. Sağ ol, bay bay elə. Bye bye.